Bismillah. Allah Azze ve Celle Yunus suresinin 58-ci ayətində buyurur. De, bunlar Allahın lütfü və mərhəməti sayəsindədir. Qoy onlar buna sevinsinlər. Bu ki, onların yığdıqlarından daha xeyirlidir. Sevinək ki, Uca Allah bizə Ramazan ayı kimi mübarək bir ay bəxş etmişdir. Sevinək ki, bizə hidayət edib və bu ayı dərk etməyə nail etmişdir. Həm də sevinək ki, bizə sağ-salamat şəkildə bu ayın feyzindən istifadə etməyə də imkan vermişdir. Allahın bizə verdiyi Ramazan neməti ilə sevinək və Allaha dayanmadan şükürlər edək, həmd edək. Ramazan ayında oruç tutmağın çox dərin mənası və dəyərləri var. Heç düşündünüzmü, niyə məhz bir ay oruç tutmalıyıq? Niyə məhz Ramazan ayında oruç tutmalıyıq? Niyə məhz ayın doğması və batması ilə ölçülür, xaçlı tarixi ilə deyil? Niyə məhz səhərdən axşama kimi ac, susuz, cinsi istəklərdən uzaq qalmalıyıq, gecədən səhərə kimi deyil? Niyə vaxtı-vaxtında oruç tutub və iftar açmalıyıq? Niyə? Bütün bunların arxasında bir hikmət olmalı deyilmi? Uca Allah əbəs yerə bütün bunları bizə buyurmayıb. Oruç tutmağın faydaları, dəyərləri, xeyirləri və qiyməti haqqında istər alimlər elmi tərəfdən, istər həkimlər tibbi tərəfdən, istərsə də yazarlar öz hissləri ilə çox yazılar yazıblar. Bunlara baxmayaraq, bütün bunlarla kifayətlənmək olmaz. Çünki Ramazanın və orucun dəyərləri haqqında ətraflı və çox gözəl məlumatlar mövcuddur. Amma bir anlıq bütün bunları qısa formada belə qəbul edək ki, 30 gün Ramazan ayında oruç tutmaq və ona daxil olan bütün dəyərləri və faydaları etmək 30 ədəd həb kimidir. Və ildə bircə dəfə biz bir ay bu həblərdən istifadə edirik. Gündə bir dənəsini qəbul etməklə insan qalan 11 ayda olanlardan təmizlənir və bərkiyir. Gündə bir dənəsini qəbul etməklə bu 30 həbin İnsan qalan 11 ayda olanlardan təmizlənir və bərkiyir. Amma gəlin, biraz daha dərinə gedək. Oruç tutmağın daha gizli mənalarını araşdıraq. Düşünün, heç bir müəssisə, təşkilat, qurum və ya dövlət qanunu insanların hisslərini, əsəblərini və iradələrini hər il bir ay müddətinə dəyişdirə bilməyib. Elə bir fikir, ideya və ya layihə qura bilən olmayıb ki, hər il milyonlarla insanları onlara nəzarət etmədən və o fikrə əməl etdirməyi bacarsın. Nə kommunizm, nə sosializm, nə demokratiya, nə də başqa hər hansı bir ideologiya fərq etməz. Elə edə bilməyiblər ki, insanlar eyni hissləri keçirsinlər. Xüsusilə də bunu məcbur etmədən yerinə yetirsinlər. Təsəvvür edin, varlı və ya kasıb, tələbə və ya müəllim, müdir və ya işçi, valideyn və ya övlad, hamı azlıq hissi keçirir, halsız və taqətsiz olurlar və hamı Allahın buyruğunu etməyə çalışır. Hamı olmasa da, müslimlərin əksəriyyəti bu ayda günahlardan və pis vərdişlərdən çəkinməyə, başqaları ilə xoş rəftar etməyə, işlərində daha da düzgün olmağa və sakit qalmağa çalışır. Bir təsəvvür edin, bütün yer üzündəki insanlar bu ay ərzində oruç tutsalar, ətraf mühit və bu ətraf mühitdəki ab-hava necə dəyişər? Oruç tutmaq insanı taqətdən salır. İnsan azlıq və susuzluq hissi ilə axşama qədər səbr edir, halsızlaşır. Amma heç bir şey qəbul etməyə cürət etmir. İnsanı məcbur edən nədir axı? Kimin xəbər olacaq əgər birimiz çəkilib bir yerdə nəysə yesək və ya içsək? Xüsusilə də indiki vəziyyətdə Ramazan ayında yeyib sənə heç də təəccüblü baxmırlar. Çünki bəzilərinin bu aydan xəbəri belə olmur. Müsəlmanın daxilində Allahın əmrinə tabi olmaq, onun buyruğunu yerinə yetirmək hissi var. Məncə, kiminsə fikrinə və ya ideyasına görə yox, insan bir ay ac-susuz qalmağa razı olmazdı. Azlıq aksiyası və s. kimi hadisələr istisna hallardır. Bu halları düşünməyin. Həmin hadisələrin məqsədi də zaten dünyada maddi bir şey əldə etməkdir. Oruç tutmağın ən sevimli tərəfi də odur ki, yerindən və zamanından asılı olmayaraq, ətrafda və bütün başqa ölkələrdə olan müslimlər eyni əmri yerinə yetirirlər. Hamı bir vəhdətlə sahur yeməyinə qalxır, ac, susuz, cinsi ehtiyaclarını ödəmir
və axşama kimi dözür, dayanır, ibadətini edir və sonra hamı bir nəfər kimi gün batanda orucunu açır. Sonra əllərini açıb yerlərin və göylərin sahibinə, əcəllərin əlində sir olaraq qalan Allah Azze və Cəlləyə şükürlər edirlər. Burada birlik, vəhdət və cəmaət hissi qəlblərə dolur. Bunları hiss etmək, unutsaq belə xatırlamaq lazımdır. Ramazan ayında oruç tutmaq ən möcüzəvi, islah edici bir sistemdir. Nizam-intizamla qurulmuş bu sistem nəzarət olunmadan onun tabiçiləri bir ay bu sistemdə yaşayır. İnsanlıq tarixində hər il 30 gün onların mədə və qarın tarixini silib aparır. Bu sistem bir növ insanın yemək içməkdən asılı olmadığını şəffaf bir şəkildə cəmiyyətə öyrədir. Başqa heyvanlara, ata, uzunqulağa və s. ot verməsən, o heyvanlar bizim istədiklərimizi etməyəcəklər. Onları vaxtında yemləyib, sonra da öz ehtiyaclarımıza görə istifadə edə bilərik. Bizim isə öz iradəmiz var, insanıq, şuurumuz var. Bədən bir orqanizmdir, yem tələb edir. Biz isə bu orqanizmi yemsiz də hərəkət etdirə bilirik və istədiklərimizi həyata keçirə bilirik. İstəklərimizi yönləndirməyi bacarırıq. Oruç bizə bu fərqi də hiss etdirir. Yəni, biz insanıq şuurlu olaraq. Heyvandan fərqliyik. İnsanın iradəsi ən yüksək nöqtəsində və yaxud mənzilində o zaman olur ki, hansısa bir fikrə və ya buyruğa görə insanın rəğbət və istəklərini idarə edir. Bədən qida istəsə də, iradə onun ehtiyacını istədiyi vaxtda verir. Varmı insanlıq tarixində hər hansı bir imperiya, zaman, yaxud dövlət bir ay insana könüllü olaraq aç-susuz qalmağa əmr etsin və bunu bacarsın? Ramazan ayı bizim ruhumuzu, mənəviyyatımızı, insanlığımızı və iradəmizi qidalandırır. 11 ay daha çox orqanizmimizin qidasına fikir veririksə, bu ayda ruhumuzun qida və ehtiyacına daha çox önəm verməli, axirət həyatımız üçün yaşamalıyıq. Ramazan mövsümü sanki bir qış fəslidir. Bu fəsil gəlir. Qarı və yağışı ilə hər yeri yuyur, təmizləyir. Ağacların yarpaqları tökülür. Havalar soyuyur və amansız olur. Hamının kefi və əhvalı yaz fəslindəkindən fərqlənir. Amma əlbəttə qışdan sonra hər şey yenilənir. İnsanlar yazın ümidi ilə yaşayır. Sonra yaz gəlir. Hər tərəf çiçəklənir. Hamı özünü soyuqdan sonra bərkimiş və gümrah hiss edir. Əlbəttə, Ramazan ayının fizioloji və tibbi faydalarını da unutmaq olmaz. Amma bu ayın insana daha çox ruhi və mənəvi xeyri olduğu üçün tibbi tərəfinə çox yaxınlaşmaq istəmədim. Sadəcə belə deyə bilərəm ki, Ramazan orucu sanki tibb elminin insan orqanizminə yazdığı bir aylıq sağlıq kurortudur. Oruç tutun ki, sağlam olasınız. Orucun mahiyyətini və əhəmiyyətini başa düşərək onu tutmaq, Ramazanı olduğu kimi qəbul edib, buyurulan şəkildə keçirmək insanlara ən əsas hədəfi və məqsədi öyrədir. Aləmlərin Rəbbi Allah Bəqərə surəsinin 183-cü ayətində buyurur: Ey iman gətirənlər, sizdən əvvəlkilərə vacib edildiyi kimi sizə də oruç tutmaq vacib edildi ki, bəlkə pis əməllərdən çəkinəsiniz. Subhanəkə Allahumma və bihamdik, əşhədu an la iləhə illə ənt, əstəğfiruka və atubu ileyk.